Bu həyatda hər şey pul deyil və sağ olsun təhsil dairəsi Xəzər, bizə nə gəlib ki? Biz sahib çıxdıqsa axıra qədər çıxarıq. Mən balaca laləm dünyaya gəlir. Kim gəlib? Balaca laləm. Balaca laləm deyəndə? Adını laləm? Eləmi? Ay! Bu mənim üçün laf əsl belə... Ay, adı ilə böyüsün, adı ilə böyüsün. Amma çox sağ ol, gözəl bir jestdir siz tərəfdən. Amma bəlkə də aylarla onu böyüdəndə hansısa bir ad nəzərdə tutublar. Bunun ata tərəfi bəlkə hansısa bir ad sənin öz könlündə. Qızını çıxsın, gəlsin, soruşaq. Neçə vaxt olub? Ata tərəfin haqqı var ki, ad qoysun. Olsun ana tərəf, olsun ata tərəf. İndi birdən könüllərindən keçək. Qızımız gəlsin, hansı? Amma sənin jestin çox sağ ol. O mənim üçün ikinci adı Lalədir onsuz. Yox, birinci adı elə Lalədir. İkinci adı yox. İkinci adı kim istəsə, özün üçün evdə deyəcək. İndi mənim çiynimi iki qat yük düşür. Yox, yox. O balaca Laləyə mən başqa cür baxmalıyım. Mənim bir dənə övladım var idi, səmlə. İki dənə övladım var idi. Qızım, Lalələr. Lalələr. Sizə həqiqətən minnətdaram. Mən tək qoymadınız. Mən balamı tək qoymadınız. Əstağfurullah, əstağfurullah. Həkimlər qonağımdır. Xatırlayırsınız da lalələri, o Gəncə çölündə belə xalı kimi səpilən lalələri. Belə gözün aydın olsun bir daha. Xalqımıza, elimizə, millətimizə, obamıza yararlı bir vətəndaş olsun. Elə lalə xalası da bu gedişlə televiziyada qocalacaq. Onun uğurlarını oxusun getsini bir uçdan. İnşallah. Nəvəni göstərmək istəyirəm. Biz sizə oxşasın, qoş sizə oxşasın. Əslində çox istəyirəm. Qoy, valla, bizim talimiz bir talidir. Valla, valla, çox istəyirəm. Nəyə görə deyirəm, çox istəyirəm? Ən azı qoy mənim kimi sevgi dolu olsun. Qoy huzurlu olsun, qoy hər şeydə müsbət axtarmağa, qoy bütün pisliklərə yaxşılıqla cavab verməyə, qoy həyata gülümsəməyi bacarsın. Belə bir lalə olsun. Yoxsa o uşağa indidən o deyir, sahib çıxmayacağım, bu deyir. Nəsə, mən bu məsələlərə gələcəm. Amma birinci istəyirəm, lalənin üzünü göstərim. Buradan mən indi kollektivi görəcəksiniz. Yeni klinikanın bütün kollektivinə sonsuz və xüsusi minnətdarlığımı bildirirəm. Həkimlərə minnətdaram, ginekologımıza minnətdaram. Daha sonra orada olan o güləriz personala, çünki onlar onu sevgi dolu qarşıladılar. İnanıram ki, Lalənin bütün həyatı belə olacaq. Gəl görmə, gəl bu böyük monitorda bir sənlə. Ay, nə gözəl güllərim, şəklərim var. Tünzalə xanım, Tünzalə xanım, təşəkkür edirəm, çox sağ olun. Nazlı xanım, minnətdaram, çox sağ olun. Həmişə güllü çiçəkli olun. Gözəl xəbərlə də ilk efirimiz sizinlə, mövsüm efirimiz başlayır. Və beləliklə, bizim dünyaya gələn balaca laləmiz. Xoş gəldi, səfalar gəldi. Allah Allah, buna quzu kəsərəm mən. Ay... Ay, ay, maşallah, bir daha əməlli başlı gözəl göyçək qızdır, gözləri də açıq. O qoy gəlsin, sizin hamınızı qəşəng idarə edəcək. O həkimə də minnətdaram, Allah təala onlara can sağlığı versin hamısına. Balam razı qaldı, dedi, çox meyirmən kollektivdir. Çox, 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 görmürsən mi? Canım ağrısa da deyir ona mənə, elə bir ki, o qədər isti münasibət bəslədilər, mən can ağrısını yaddan çıxardım. Can, sağ olsunlar hamısı. Mən gələcəm uşağı çıxartmağa, inşallah orada bol-bol onlarla görüşəcəm. Lalə deyə başqa yolu yoxdur, gedib Nazlı Qəmzəlidir, gedib çıxarıb gətirməliyik bunu, başqa cür ola bilməz. Gözüm bir də aydın olsun, keç əyləş solmaz qalar, keç əyləş. Allah balalarımı saxlasın.